Aleykum salam və rahmetullahi və bərəkətuhu. Kişi sədaqə verəndə ümumiyyətlə, nəinki zövcəsinə, heç kəsə deməməsi, hər kəsdən gizli saxlaması tələb olunur. Çünki hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, qiyamət günü Allahın kölgəsində, bir rivayətdə də gəlir, ərşin kölgəsində 7 toplum insan olacaq. Onlardan biri o qruplardan, 7 qrupun içindən biri olacaq ki, o kəslər olacaq ki, onlar sədaqə verəndə sağ əlin verdiyinin sol əlin xəbəri olmayacaq. O deməkdir ki, onlar o qədər gizli verəcəklər ki, bu sədaqəni. Yəni, hətta insanın üzvünün belə xəbəri olmayacaq. Yəni, bu qədər gizli. Ona görə lazım deyil sədaqə verən adam arvadına və yaxud da uşağına və yaxud da dostuna bu haqda xəbər versin. Çünki sədaqədən Allaha ən xeyirli olanı, ən gizli olanıdır.